Salam müəllimlər, bugünkü mövzumuz yaradıcı təfəkkürdür. Aydın məsələdir ki, 21-ci əsrin çox vacib bacarıqları, xüsusən son dövrün bacarıqları, yeni texnologiya, yeni problemlər, yeni informasiya dövrüdür, dəyişiklik dövrüdür. Yəni, aydın məsələdir ki, yeniliklər bizdən də tələb edir ki, şagirdlərimizi problem həll edilməsində alternativ yanaşmaya sövq eləyək və fərqli həll yollarını axtarıb tapılması və yeni bir yaradıcı yanaşmanın olması. Bu da məcbur eləyir ki, yaradıcı təfəkkür ön plana çıxsın və məktəblərdə şagirdlər tənqidi təfəkkürlə yanaşı, həmçinin yaradıcı təfəkkür də aşılansın və ya inkişaf etdirilsin. İndi deməli, yaradıcı belə bir dənə tapşırıq verir, o tapşırığa baxarsınız. Deməli, bəs yaradıcı təfəkkür nədir? Yaradıcı təfəkkür və ya başqa adla kreativ düşünmə deməkdir. Əşya hadisə problemlərinin həllinə yeni və fərqli nöqteyi-nəzərdən baxma, bir növ çərçivədən kənar düşünməyə kömək edən idraki prosesdir. Yəni, o istedadla bağlı olan bir şey deyil. Məsələn, bəzən olur deyirlər ki, filan kəs istedadlıdır, bu yaradıcı kimi ifadə edilir. Amma elə deyil. Yəni, istedad ola bilər ki, bir şəxsin bir məsələ ilə bağlı xüsusi istedadı var, amma yaradıcılıqla əlaqəli deyil. Məsələn, ola bilər ki, məntiqlə əlaqəlidir. Ola bilər ki, tənqidi yanaşma ilə əlaqədardır. Amma ola bilər ki, də həm də yaradıcıdır. Ola bilər. Amma hökmən istedadla bağlı olan bir şey deyil. Hər kəsin yaradıcı təfəkkürünü inkişaf etdirmək olar. Ümumiyyətlə, insan beyni elastikidir və əgər düzgün təlimlər aparılsa, onun potensialı üzə çıxa bilər. Beləliklə də yaradıcı təfəkkürü inkişaf edə bilər. İndi burada baxırıq görək. Yaradıcı təfəkkürdə yeni nöqteyi nəzərdən baxa bilmək bacarığıdır. Bu fəaliyyətləri tez-tez təkrarlamaq lazımdır. Məsələyə yeni nöqteyi nəzərdən baxmaq lazımdır. Bəs hansı yollar var ki, yaradıcı düşünmək bacarığı reallaşsın? Birinci, əlaqənin yaradılması. Bu çox vacib məsələlərdən biridir. Yəni, belə hesab edək ki, məntiqi təfəkkürünün inkişafı yaradıcı təfəkkürə kömək edir. Əşyalar arasında əlaqə yaratmaq və ya sistemlər arasında əlaqə yaratmaq, situasiyalar arasında əlaqə yaratmaq və ya insan danışdığı, eşitdiyi, nəsə bildiyi bir şeyi başqa bir şeylə əlaqələndirə bilmək qabiliyyəti aydın məsələ ki, yaradıcı təfəkkürü inkişaf etdirər. Məsələn, burada misal olaraq qeyd edilib, təkərli çamadan necə yanıb? Təyyarəçi Robert Plat, deməli, hamının bildiyi mövzunu təkərlə çamadan arasında əlaqə yaradaraq təkərli çamadanı ortaya çıxarmışdır. Düzdür, bu yaradıcı təfəkkürü də belə desək də, iki yerə bölmək olar ki, burada artıq yeni vəsait də yoxdur. Bu, böyük K bacarıqları, kiçik K bacarıqları. Kiçik K bacarıqları bu cür dizaynlar etmək, yəni sadə dəyişiklik edib yeni bir əşyalar üzərində işləmək, yeni bir əşya düzəltmək. Bunlar kiçik K bacarıqları. Böyük K bacarıqları isə bəşəriyyətin, insanlığın inkişafı üçün olan yaradıcılıqdan söhbət gedir. Məsələn, elmi kəşflərdən söhbət gedir. Tutaq ki, çiçək əleyhinə vaksinin tapılması məsələn və ya süni intellektin yaradılması. Bunlar nəhəng yaradıcı qabiliyyətlərdir. İkinci, sual vermək aydın məsələdir ki, tənqidi təfəkkürdə olduğu kimi, məntiqi təfəkkürdə olduğu kimi yaradıcı təfəkkürdə də ən vacib məsələlərdən biri sual verməkdir. Bu sual verməkdə əsas məsələ insanın özünün özünə verdiyi suallardan söhbət gedir. Mən bu məsələni başqa cür necə edə bilərəm? Mən nə üçün bu məsələni başqaları kimi həll edim ki, problemin görəsən başqa hansı həll yolları var mənasında? Yəni, alternativi düşünmək yolundakı sual verməkdən söhbət gedir. Həmçinin gələcəyi sinifdə yaradıcı mühitində olması üçün müəllim şagirdlərə qorxmayın, narahat olmayın, suallarınızı verin. Yəni, səhv də olsa, düz də olsa biz o suala baxarıq. Bəlkə səhv hesab elədiyiniz və ya qorxduğunuz sual belə daha yaradıcı bir nəticəyə gətirib çıxara bilər. Bu mənada işlənir. Növbəti təcrübə aparmaq, aydın məsələ ki, yaradıcı düşünən insan yeniliklər sınaqdan keçirilməlidir. Nə qədər qeyri-adi olsa da tədbirli risk alaraq. Yaradıcı təfəkkürün prinsipləri var. O prinsiplərdən biri tədbirli risklər almaqdır. Məsələn, biri ənənədən uzaqlaşmaq, biri neqativ düşüncədən uzaqlaşmaqdır. İndi burada tədbirli risk almaq lazımdır ki, yəni belə deyək də, hardasa udmaq şansı daha çox olan risklərin edilməsi məqsədə uyğundur. İndi uşaqlar təcrübə aparmasalar necə yaradıcı təfəkkür olar? Onlar təcrübə aparmalıdır. Bir neçə dəfə ola bilər ki, təcrübə uğursuz olsun. Amma uğursuz da olsa, sonda uğura gətirib çıxardandan sonra başa düşürlər ki, uğursuzluqlar
bizi irəli itələdi. Nə qədər uğursuzluq qazansa da insan geri dönməməlidir və beləliklə də öz belə deyək də məqsədinə çatmalıdır. Bu mənada sadəcə həll yolunu tapana qədər onun üzərində işləmək, çalışmaq lazımdır, işi dayandırmamaq lazımdır. Bu belə. Növbəti müşahidə hər üç təfəkkürdə çox önəmli məsələlərdən biridir. Aydın məsələ ki, yaradıcı düşünən insan gördüklərini, eşitdiklərini, oxuduqlarını təhlil edir, hər bir şeyi müşahidə edir, ətraf aləmi, insanları, baş verən hadisələri. Bu məsələdə, bəli, aydın məsələ ki, bir neçə insanın düşüncəsini dinləmək, müxtəlif insanların fəaliyyətinə baxmaq yaradıcı təfəkkür inkişaf etdirər. Əgər bir dənə yalnız tək başına olsa yaradıcı təfəkkürdə çətindir. Çünki müxtəlif fərziyyələr, nəzəriyyələr olanda içindən yaradıcı bir şeyin çıxması daha məqsədə uyğundur. Təsəvvür edin, bir nəfərdən fikir alırsınız, bir işi görürsünüz və ya bir dizaynı verirsiniz. Bir də var ki, bir 10 nəfərlə məsləhətləşirsiniz, sonra yeni bir dizayn yaradırsınız. Ona görə də müşahidə etmək çox vacib məsələlərdən biridir. Bu belə. Növbəti baxaq, deməli. Və səmərəli öyrənmə mühiti necə olur? Yəni, burada baxırıq səmərəli öyrənmə mühitində, yaradıcı sinifdə, sinif mühitini necə yaratmaq lazımdır ki, kreativ sinif mühiti real həyata uyğun olsun. Ümumiyyətlə, real həyata uyğun olan sinif mühitinin yaradılması kurikulumun əsas vacib məsələlərindən biridir. Çünki biz əsas nə deyirik? Həyatı bacarıqlar, praktiki bacarıqlar sinifdə aşılansın şagirdlərə ki, onlar həyata çıxanda çox rahat yaşaya bilsinlər və problemləri rahat həll eləyə bilsinlər ki, biz elə bunu məktəbdə də etmişdik mənasında. İndi birinci yaradıcı sinif mühiti şagirdlərə nə edir? Bir, araşdırmağa və yenilikləri öyrənməyə, açıq olurlar. Yəni, buna deyirlər açıq düşüncə tərzi. Açıq düşüncə tərzi Dweck nəzəriyyəsində var ki, yəni, ola məsələnin həllində ənənəvi yanaşmadan uzaqlaşırlar, rahat fikirləşirlər ki, yəni, bunu tapa bilərəm. Mən hələ bacarmıram, amma tapa bilərəm mənasında olan yanaşmadan. Söhbət gedir birincisi bu. İkincisi, yaradıcı sinifdə şəhərdə əylənərək öyrənmək imkanı verir. Yəni, əylənmək onlar üçün lap maraqlıdır. Nə bilsə, nə bacarsa eləyiriksə, aydın məsələdir ki, biz yaradıcıma inanırıq və əylənirik. Bu, çünki biz istədiyimizi edirik mənasında həm şagird yönümlük prinsipidir, həm də ki, onlara daha maraqlı olur. Bu iki. Üçüncüsü, şagirdlər yaradıcı fikirlər təşvil etməyə sövq edirik. Yəni, biz onları məcbur elə ki, təşviflər versinə və negativ şəkildə qarşılamaq olmaz. Olmaz deyirik. Deməli, negativ şəkildə qarşılamaq olmaz. Məcburuq ki, onlar pozitiv yanaşaq. Çünki, əgər negativ olsa, onlar həvəsdən düşəcəklər. Biz daha təşviflər verməyəcəklər. Aydın məsəl ki, rəy verən və rəy alan zaman da negativə köklənməməlidirlər. Bu məsələ çox vacibdir. Negativ fikirlərdən uzaq durmaq. Gəldi, sonra ənənəvi sinifdə fərqli kəsinin işədə özlərini ifadə etmə imkanı əldə edirlər. Aydın məsəl ki, çox rahatca debatlarda, sinif müzakirələrində yaradıcı təfəkkürlü uşaqlar özlərini rahatlıqla ifadə edirlər ki, bu da çox mühüm məsələlərdən biridir. Həm də görürsünüz, bu cür deməli, fəaliyyəti iştirak etmək onları dərsdən razılıq hissini də formalaşdırır. Sonra emosional inkişafları üçün vacibdir. Bu da önəmli məsələlərdən biridir. Çünki sözünü deyə bilmək, fikrini rahat ifadə edə bilmək, fərqli şəkillərdə fikirlərini ifadə edə bilmək bu mənada çox önəmlidir. Yaradıcılıq şagirdlərdə növbəti olaraq xəyali və hipotetik deməli, düşünməni formalaşdırır. Yəni, xəyali düşünmə bacarığını, qabiliyyətini artırır. Aydın məsələdir ki, bu da çox önəmlidir. Çünki xəyal olmasa yaradıcılıq mümkün deyil. Yəni, bunu da qeyd edirik. Və sonuncu, gəli, yaradıcı təfəkkür problem həll etmə bacarıqlarını da artırır. Sonuncu olaraq biz buna da qeyd edirik. Beləliklə, burada məsələ nədir? Problemdə fərqli yanaşmalar edirlər. İndi, biz geri qayda bilən qısa təkrar eləyək. Məntiqi təfəkkürdə problemlərin sadə həll yolu. Tənqidi təfəkkürdə problemlərin sistemli həll yolu. Yaradıcı təfəkkürdə problemin alternativ həll yolu, fərqli həll yolu. Görürsünüz,
Üçü də əslində qalsa təfəkkür əsas məsələ nə üçündür? Səmərəli düşünmək bacarığı. Düşünsün, problemləri həll etsin. Bu problemi həll etmək üçün də aydınlaşa təfəkkürün hər üç növünə ehtiyac var. Amma hər birinin ayrıca olaraq da gördük ki, fərqli olaraq yanaşılma tərzi var. Beləliklə, gələcək təfəkkürün inkişaf etdirmək üçün müəllimin texnikaları hansılardır? Yəni, sinifdə həyata keçirəcəyi, deməli, oyunlar və ya iş üsulları hansılardır? Birinci, beyin həmləsi üsulu. Bu üsulda müəllim hər hansı bir məsələ problemini ortaya qoyur və şagirdlərə deyir ki, fikirlərinizi irəli sürün. Hər kəs öz fərziyələrini deyir. Onların fərziyənin yanlış doğru olmağına baxmayaraq, kimsə kimdənsə üstün deyildir, kimsə fərziyəsi də üstün deyildir. Bu mənada fikir demirik. Bütün fikirləri lövhəyə yığırıq. Hər bir fikrə yanaşırıq ki, yəni hər bir fikir ola bilər ki, bizim məsələnin cavabı olsun. Belə bir dənə üsuldur. 4M1KH üsulu haqqında danışmışıq, dedi ki, suallar verməklə həll yolu tapmaq üsuludur, layihələrin hazırlamasına istifadə olunur. Gəldik analogiyanın tapılması, məsələlərə yanaşmada oxşar fərqli cəhətin tapılması, yeni ideyaların yaranması kimi bir dənə üsuldur. Məsələn, bu nə deməkdir analogiya? Adətən bionika elmi bundan daha çox məşğul olur. Biologiyada var, bionika elmi. Yəni, canlıların quruluşuna, orqanizmin və ya insan orqanizmin quruluşuna baxıb nələrsə yeni bir şeyləri yaratmadan söhbət edir. Məsələn, gözün quruluşundan sonra fotoaparatın kəşfi olsun və ya quşun uçuşundan sonra təyyarələrin kəşfi, cırcıramanın uçuşundan sonra vertolyotun kəşfi kimi biz fərqli məsələlərə vurğu vura bilərik. Bu belə. Dördüncü üsul əşyaların qeyri-adi istifadəsidir. Bu zaman biz şagirdlərə müxtəlif əşyalar veririk və həmin əşyaları 2-2 işlətmələrini tapşırırıq. Şagird 2 dənə əşya seçir, o 2 dənə əşyanı xəyalən birləşdirməyə çalışır ki, onlardan yeni nəsə yaratmaq üçün. Beləliklə, bu mövzumuz ilk hissəsi yaradıcı təfəkkürdür. Bildik ki, yaradıcı təfəkkür qeyri-standart yanaşmadır. Qeyri-standart yanaşma alternativ həll yolunun tapılması və ya yaradıcılıq deməkdir. Nəsə yeni bir şeyin meydana qoyulmasıdır. Yaradıcı təfəkkür belə bu haqda və sinifdə yaradıcı mühitin yaradılması çox vacibdir. Şagirdlərin özlərini açıq düşüncə tərzində formalaşdırır, özlərini ifadə etmək bacarıqları formalaşdırır, emosional cəhətdən şagirdləri inkişaf etdirir, şagirdləri fikirlərini rahat deyə bilmək, yəni suallar rahat verə bilmək qabiliyyətini formalaşdırır, sinifdə özlərini rahat hiss eləyirlər, razı olurlar müəllimdən, bunlar çox vacib məsələlərdir. Negativ düşüncələrdən uzaqlaşırlar, tədbirli riskləri eləyirlər, bunlar hamısı yaradıcı təfəkkürün əsas məsələlərdir. Növbəti 21-ci əsr bacarığı problem həll etmə bacarığıdır. Mövzumuz kiçik olduğuna görə bunu da ona qoşuruq. Problem həll etmə bacarığı problemləri həll etmək, təhlil etmək, səmərəli fəziklərdə həll etməkdir. İndi deyə bilərsiniz ki, müəllim, biz məntiqi təfəkkürdə də keçdik ki, problemləri sadə yollarla həll etmək. Tənqid təfəkkürdə də keçdik ki, problemi sistemli həll etmək. Yaradıcıda da fərqli yolla həll etmək, alternativ həll yolu. Amma bəs niyə problem həll etmə özü xüsusi bacarıqdır? Məsələ ondadır ki, yəni məntiqi tənqidi yaradıcı təfəkkürün hər birindən az-az da istifadə etməklə də olsa, hər hansı bir problemə təfəkkürlə yanaşıb onu həll etmək bu artıq tamamilə yeni bir bacarıq kimi formalaşır. Biri var ki, biz ancaq məntiqi təfəkkürümüzdən istifadə edək bir problemi həll edək. Biri var tənqidi, biri var yaradıcı. Biri də var ki, hər üç təfəkkürdən də müəyyən qədər istifadə edək. Hər hansı bir problemi həll edək, o qədər problem həll edək ki, artıq bizdə problem həll etmə bacarığı formalaşsın. Və beləliklə bir dənə alqoritm var. Bu alqoritm də bundan ibarət ki, birinci olaraq problemi müəyyənləşdirmək bacarığından söhbət gedir. Problemi müəyyənləşdirmək. Yəni, ən vacib məsələ, birinci addım 50% artısı ilə bu tutur ki, problemin diaqnozu ilə bağlı olan məsələ. Yəni, bu məsələ problemin diaqnozu ilə bağlıdır. Aydın məsələdir ki, nədir problem? Problemin əlamətləri nədir? Problemin təsirləri nədir? Həlli nə dərəcədə aktualdır? Əhəmiyyəti nə dərəcədədir? Hər təfəkkürlə diaqnoz qoymaq çox vacib məsələdir. Çünki bu olandan sonra planlamaya biz keçə bilərik, aydın məsələdir. Nümunə olaraq məsələn verir bilər ki, hansı bir problemi həll etmək. Baxın, burada suallar var. Hansı suallar? Bu problemlə bağlı hansı vacib məlumatlar var? Daha əvvəl bunu kimsə həll eləyibmi? Əlavə materiallar var, yoxsa sorğu keçirməliyik? Vizual təsvir yaratma problemi anlamağıma kömək edəcəkmi? Məndə hansı mühüm məlumatlar yoxdur və onları mövcud mənbələrdən tapa bilərəmmi? Məsələn, şahidlər görürlər ki, məktəb yeməkxanasında həddindən artıq tullantılar var
və bunu aradan qaldırmaq istəyirlər. Beləliklə, birinci neynilə otururlar və baxırlar ki, nəyə görə bu tullantılar atılıb. Baxırlar ki, iki dənə məsələ var. Həddindən artıq yanlış qablaşdırma olsun, yeyilməmiş həddindən artıq qablaşdırma, yeyilməmiş qidalar, yanlış tullama vərdişləri kimi məsələ meydana çıxır ki, dolmuş zibil yeşikləri daşınmayıb qalıb orada, tullantı materialının növləri bu barədə qeydlər apardılar. Yəni, komissiya kimi düzəltdilər, qeydlər apardılar və beləliklə də işin birinci qismini gördülər. İndi ikinci qismə həll yolunu planlamaq. Bundan sonra yığışırlar, otururlar və strategiyalar düşünürlər. Nə edək ki, biz bu problemi həll edək? Hansı strategiya uyğundur? Hesablayırlar, sadələşdirlər, nə bilim, tənliklərdən istifadə edirlər, modellə yadlar, diaqram işlədirlər, cədvələ yadlar, hər kəs bir dənə fikir deyir. Effektiv şəkildə uyğun gələn cavabı axtarırlar və qərar verirlər, nəticədə gəlib ortaya çıxardırlar ki, hə, bax, bu yol ən düzgün yoldur, ən yaxşı həll yoludur, alternativi də budur. Tutaq ki, bir-iki dənə yol tapırlar ona. Məsələn, bu zaman şahidlər tullantıların ayrılması maarifləndirmə. İki dənə əsas məsələyə diqqət eləyiblər burada. Tullantıların ayrılması və maarifləndirmə kampaniyaları kimi strategiyalar və beləliklə təhlil eləyək ki, bunu nə edək və vizual diaqramlar yaradırlar, hadisələri təsvir edən, sonra məktəb resursları məqsədləri üçün lazımlığını müəyyənləşdirirlər, məktəb icması ilə əməkdaşlıqla plana daxil edirlər. Və növbəti aydın məsələ ki, planı həyata keçirmək, üçüncü mərhələ, deməli, problemi müəyyən etdilər, plan cızdılar, başladılar problemi həyata keçirməyə. Və beləliklə, əslində qalsa maraqlı burada iş meydana çıxır ki, baxın, nəzəriyyə ilə praktika bəzi hallarda üst-üstə düşmür. Və beləliklə, burada da şahidlər nəzəriyyə olaraq həyata keçirlər, sonra gəlirlər, uşaqlara deyirlər ki, belə də zibillər yerə atmamaq lazımdır, amma yenə kimlər satır. Hamı razılaşır, hə, atmamaq lazımdır, amma görürsünüz ki, xeyir olmur. Qablaşdırma düzgün eləmir, çeşidli atmırlar. Məsələn, orada siz 4 dənə ayrı yeşik qoymuşsunuz ki, birinə plastiklər atılsın, birinə çürüməkdə olan materiallar atılsın, birinə elektri avadanlıqlar tutaqçası, məsələn də nəsə olursa olsun, kağız və ya belə deyək, məlumatlar atılsın, xeyri yoxdur. Yəni, uşaqlar onu düzgün hələ qavramayacaqlar. Sadəcə burada məsələ nədir? Ruhdan düşməmək lazımdır. Bu məsələ ən çətin məsələ budur. Yəni, uğursuzluqlardan ruhdan düşməməyə əvəzləndirmək lazımdır. Bunda səbəbi nədədir? Heç vaxt birbaşa formalaşmır bir fikir insanlarda. O 21 gün qaydasını burada tətbiq eləmək lazımdır. Yəni, şagirdlər 21 gün kuralı deyilən bir dənə kural var ki, əgər 21 gün bir şey təkrar eləsələr, o vərdişə çevriləcək. Və beləliklə, bu məsələdə israrlı olmaq lazımdır və beləliklə, onlarda yeni vərdişlər qazandırmaq lazımdır. Bu belə. Üçüncü də həll oldu, gəldi dördüncü. Prosesi dəyərləndirmək. Sonda nə qədər isə həyata keçirildi və nəticələr qiymətləndirilir və tənqidi suallar verilir. Reflektiv proses nəticələrin ağlabatan olub olmadığını, hər yolları görəsən problemə uyğun oldu, olmadı. Seçilmiş strategiya tullantı edilməsində müşahidə olan problemi effektiv şəkildə həll etdimi, etmədisə niyə etmədi, biz başqa hansı yollardan istifadə eləyə bilərik, yəni davamlı təkmilləşdirmə və uyğunlaşdırma zehniyyəti aşılaya şagirdlərdə. Son olaraq qiymətləndirmə, bu dəfə müəllimlər şagirdlər arasında problem yaratmə bacarlarını effektiv şəkildə qiymətləndirmə, summativ və formativ qiymətləndirmədə də bundan istifadə edə bilərlər. Summativ qiymətləndirmə, öyrənmə dövrünün sonunda problemin əlində ümumi bacarlığı ölçmək üçün olur, yekun qiymətləndirmə, amma formativ qiymətləndirmə prosesin gedişi zamanı olan qiymətləndirmədir, yəni davamlı öyrənmədə mühüm rol oynayır. Yəni, biz belə deyək, summativ qiymətləndirmə dövrün sonunda problem həllində bacarları ölçür. Yəni, yekun təqdimatlar, hesabatlar və bircə tövbələrin qiymətləndirməsi ola bilər. Bu cür, yəni dəyərləndiririk. Bir də formativ qiymətləndirmədə, davamlı öyrənmədə problem həll prosesi mükəmməl şəkildə inteqrasiya oluna bilər. Yəni, biz elə orada gedib oturub da orada qiymətləndirə bilərdik, nəzarət eləyə bilərdik aydın məsələdir. Şagirdləri nəzarət etmək də mümkün idi. Yəni, müəllim müntəzəm yoxlamalar aparır, dəyərləndirir və şagirdləri düşünməyə vadə edən qısa testlərdən də istifadə eləyə bilər. Bu belə.
Müəllimlər, mövzumuz yəni elə bir çətin mövzu deyil, iki dənə mövzudur, yaradıcı təfəkkür problemi həll etmə. Burada yaradıcı təfəkkürdə mən əvvəlki izahlarımda da var. Deməli, Çində mi, Yaponiyada mı? Bir dənə şagirddən hər hansı bir binanın hündürlüyünün ölçülməsi, balaca qüllədir yəni isə, onun hündürlüyünün ölçülməsi ilə bağlı olan sual verir. Müəllim şagirddən gözləyir ki, şagird onun öyrətdiyi üsulundan cavab versin. Lakin şagird həmin üsulundan cavab vermir. Məsələn, şagird deyir ki, mən öz kölgəmi ölçərəm, sonra həmin binanın kölgəsini ölçərəm, kölgəmin öz həqiqi ölçmə nisbətində neçə dəfə az və ya çox olduğunu müəyyənləşdirirəm. Beləliklə, binanın da kölgəsinin ona nə dərəcədə olduğunu ölçərəm, binanın hündürlüyünü taparam. Məsələn, biri bunu deyir. Sonra müəllim başqa şahidin qiymətini kəsir, komissiya gəlir. Komissiyada fərqli yollar deyir. 9 dənə hardasa yol deyir şagird. Yəni bir üsulu saxlayır müəllimin üstünü, 9 dənə fərqli yol deyir. Məsələn deyir ki, 45 dərəcəli bucaq altında bir görüntü müəyyən eləyərəm. 45 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısına bərabərdir. Yox, katet o biri katetə bərabərdir. Üsulundan istifadə edərəm. Boyumu da onun üstünə gələrəm. Taparam binanın hündürlüyünü. Məsələn də sonra çıxaram binaya, oradan nəsə ataram aşağıya, onun düşməsi vaxtı ölçərəm, pilləkənləri sayaram. O fərqli üsullar deyir. Müəllimin dediyini demir. Axırda komissar sən niyə deyir müəllimin dediyini? Mən elə deyir, sübut eləmək istəyirəm ki, niyə onu deməliyəm də? Mən axı fərqli hər yolu bilirəmsə, onu deməliyəm də. O uşaq həqiqətən də sonradan böyük professorlardan biri olur. Məsələ ondadır ki, yaradıcı təfəkkürü olmayan müəllim, yaradıcı təfəkkürlü şagird də yetişdirə bilməz. Nə mənada yetişdirə bilməz? Ən azından heç olmasa müəllim bu məlumatı olmalıdır ki, yaradıcı təfəkkür nə deməkdir, onu da o şagirdi bəlkə də yetişdirə bilər. Bu da odur ki, onun üçün yaradıcı mühiti yarada bilməyəcək. Müəllim öz düşüncəsinə şagirdi gətirməyə çalışacaq. Şagirdin geniş düşüncəsini kəsib doğrayıb, öz düşüncəsini sığdırmağa çalışır. Bizdə əksər müəllimlərin etdiyi xətalardan biri də budur ki, şagirdlərin təsəvvürlərini kiçildib öz təsəvvürünə gətirməsi. Bəlkə də şagirdin təxəyyülü müəllimdən yüksəkdir. Əvvəla belə bir şey deyək ki, müəllimlər adətən nə olar nə olmaz. Artıq bildiklərinə görə və ya bildiklərini saydıqlarına görə həmin çərçivədən çıxış edirlər. Amma şagirdlər biraz azaddırlar. Xüsusən aşağı yaş şagirdləri belədir ki, onlar nə istəsələr düşünmək istəyirlər. Geniş təsəvvürlüdürlər. Xəyali yaşayırlar. Onlara imkan vermək lazımdır. Həmin xəyallara davam eləsin. Yoxsa ibtidaidən onların belə deyək, xəyallarının qolqısını kəssin ki, müəllim, ancaq belə düşünə bilərsən. Uşaqları həm yaradıcı təfəkkürdən saxlayır, həm də onları inkişaf etməyə qoymur. Bu da ümumi yekun olan fikrimiz, mövzumuz bu qədər.